Əlbəttə istərdim ki, siz ən birinci İlham Əliyevin yeni dırnaqarası islahatlarına öz tərəfinizdən fikir bildirərsiniz. Nələr baş verir? Tural bəy, İlham Əliyev 15 il hakimiyyətdə olandan sonra, hətta 3 yox, 4-cü dəfə də seçkiləri saxtalaşdırıb hakimiyyətə yiyələndən sonra, nəhayət hakimiyyətinin 16-cı ilində 19 yanvar mitingindən sonra ayıldı ki, xalq onu doğrudan da istəmirmiş. Xalq çox ciddi etiraza başlayıb və bu etiraz daha böyük izdihama çevrilmək üzrədir. Yəni, ola bilsin ki, ətrafın apardığı kampaniya, özünün çox sayılı təkrar və şablon çıxışları adamın özünü də inandırmış ki, o çox böyük işlər görür, həqiqətən də Azərbaycan analogsuzdur, ondan yaxşı artıq idarə etmək mümkün deyil, dünya Azərbaycanın təcrübəsini öyrənməlidir. Görünür, adam özünün danışdıqlarına da inanıbmış. Amma günün birində o gördü ki, bütün maniyələri aşaraq polis hədələrinə, təşkilatçıların kütləvi həbsinə rəğmən qapalı bir stadiona gəlmiş 10 minlərlə insan bir mənalı şəkildə onun istifasını tələb edir. Daha radikal addımlar tələb edir mitingin təşkilatçılarından. Və o zaman İlham Əliyev, ümid edirəm ki, həm də ətrafı başa düşdülər ki, doğrudan da xalqla aramızda uçurum yaranıb. Və təcili tədbirlər görülməsə, bu uçurum böyüyəcək və xalqın gücü, sel gücü kimi bu hakimiyyəti süpürüb atacaq. Ona görə də kompleks tədbirlərə başladılar. Nə idi bu tədbirlər? İkili istiqamətdə. Bir tərəfdən mitingin təşkilatçılarına və iştirakçılarına qarşı polis vasitəsilə təzyiqlər. Siz bilirsiniz ki, prokurorluğu işə saldılar, Daxili İşlər Nazirliyi 2 həftə ardıcılığından 2 kollegiya keçirdi, Bakıda 4 rayonun polis rəisini dəyişdilər, Çevik Polis Alayının rəhbərini dəyişdilər, Bakı Şəhər Baş Polis İdarəsi siyasi bəyanatlar verməyə başladı, mitingin təşkilatçılarını 4-5 dəfə Daxili İşlər Nazirliyinə, Bakı Baş Polis İdarəsinə çağırıb onları hədələmək istədilər. 10 minlərlə insana zənglər oldu, mitingin təşkilatçısı olan xalq cəbhəsi funksionerlərinin həbsi son 2 ildə hər zaman davam edib mitinglər olan zaman, amma bu dəfə daha iri miqyas aldı, 45 nəfərə çatıb artıq partiyanın həbs olunmuş inzibati qaydada funksionerlərinin sayı. Mən siyasi məhbusları bura daxil etmirəm. Deməli, bir tərəfdən bunu elədilər, amma başa düşdülər ki, xalq özü çox narazıdır. O telefon zəngləri ki, olub vətəndaşlara. Vətəndaşlar artıq bu dəfə itirəcəkləri heç nə olmadığından hökumətə çox açıq dedilər ki, artıq biz belə yaşaya bilmirik. Və onda fikirləşdilər ki, biz xalqa da nə isə verməliyik. Bilirsiniz, bunlar axı rüşvətlə idarə edirlər. Rüşvət idarə etmənin əsas prinsipidir. Ona görə də mən açığı son edilənləri xalqa qayğı kimi yox, xalqa rüşvət cəhdi kimi qiymətləndirirəm. Niyə görə belə qiymətləndirirəm? Necə oldu ki, pul daha çox olanda, Serbiyadan Belarusa qədər Azərbaycanın pulları xərclənəndə, Tacikistandan Pribatika ölkələrinə qədər hər yerə Azərbaycan adından sərmayələr qoyulanda, hətta deməli uzaq Meksikada Heydər Əliyevin bir heykəlinin götürülməməsi üçün 4 milyard dollar təklif olunan vaxtlarda bir Avropa oyunları kimi avantüraya 8 milyard dollar xərclənəndə bu xalq yada düşmədi, indi yadlarına düşdü. Xalqa azacıq ürəklərində rəhim var idisə, axı bu sosial şəbəkələr indi kəşf olunmayıb ki, düz mətbuatı boğmuşdu İlham Əliyev, amma sosial şəbəkələr neçə illərdir? Bütün deməli Facebook səhifələri, indi məsələn, son vaxtlar YouTube kanalları çox populyardır, amma bir neçə il bundan qabaqdan Facebook səhifələri, sizin öz səhifənizdə, başqa müstəqil, müxalif səhifələrdə nə qədər tükürpədən faktlar göstərilir. Həmin o şəhid ailələrinin komaları və nazir və oliqarxların villaları, onlar belə kontrastda hər zaman sosial şəbəkə fəalları tərəfindən paylaşılmayıbmı? Onlarla şəhid ailəsinin həddindən artıq məşəqqətli və kasıb görkəmdə olan daxmaları
sosial şəbəkələrdə yüz minlərlə insan tərəfindən görülüb paylaşılmayıb mı? Necə oldu o zaman İlham Əliyevin xəbəri olmadı ki, 25 ildir bu atalar, analar, gözü yaşlı, oğul dərdi ilə həm də bu kasıb komalarda ömürlərini başa çatdırırlar. Heç o narahat olmadı buna görə. Əksinə, Avropada qadın futbolunun inkişafına pul xərcləmək, Louvre-un təmirinə pul xərcləmək, Almaniyada qəsr bərpa elətdirmək, Rumuniyada park saldırmaq, Pakistanda məktəb tikdirmək və daha nələr, nələr, nələr. Amma o şəhid ailələri yada düşmürdü. Hətta bizim çoxsaylı basqılarımızdan ondan artıq mitingdə bu şəhid ailələrinə verilməli olan 11 min manat həmin bu qan pulu, sığorta pulu nəhayət 2018-ci ildə bir sərəncamın meydana gəlməsinə səbəb olandan sonra belə 2700 nəfər şəhidə müxtəlif siyasi dələduzluqla o pulu vermirdilər. O şəhid ailələri 3 ay prezident aparatının qarşısında, Milli Məclisin qarşısında ürəkləri ağrıdan bir şəkildə bəzən ruhları gedərək bu mübarizəni apardılar. İlham Əliyev bunları görmürdümü? Onun nazirləri görmürdümü? İslahatlar üçün dırnaq arası güya təyin olunmuş birinci vitse-spiker bunları görmürdümü? Görürdülər, amma heç nə etmirdilər. Yalnız xalqın izdihamını görəndən sonra başa düşdülər ki, bəs sən demə, bu xalq doğrudan da yaşaya bilmirmiş, nəsə etmək lazımdır. İndi fəxirlə o fərmanları, sərəncamları təbliğ edirlər. Mən dəhşətə gəldim. Deməli, həmin o təbliğat yazılarının birində göstərilir ki, Azərbaycanda 73 min nəfər uşaq var birinci qrup əlil və onlar bu son sərəncama qədər cəmi 83 manat müavinət alırlarmış. İndi bunu fəxirlə danışıraq. Güya ki, bu sərəncamdan qabaq 15 il hakimiyyətdə İlham Əliyev yox, biz olmuşuq. Ondan əvvəl də 10 il hakimiyyətdə bizim atamız olub. Deməli, elə forsla, elə ədə ilə millətə, deməli, bunlar minnət qoyurlar ki, bu 25 il hakimiyyətinizin nəticəsi budur ki, əvvəla niyə görə 73 min Azərbaycanda birinci qrup əlil uşaq olsun? Bu barədə burada dayanmaq istəyirəm bu məsələsində. Bu, hər bir əlilliyin müəyyən bir səbəbləri var. İkincisi, necə sizin vicdanınız yol verib ki, hətta bu aya qədər bu əlil uşaqları siz 83 manatın ümidinə qoymuşsunuz? Onlara hansı cəhənnəmi çəkdirmişsiniz? Onların ailələrinə hansı cəhənnəmi siz çəkdirmişsiniz? Eləcə də digərləri ilə bağlı. Deməli, indi pensiyanın minimumu qaldırıb 160 manata. Və fəxirlə deyirlər, 200 mindən artıq adama bu şamil olunub. Deməli, 200 mindən artıq pensiyoneri minimum pensiya alırmış. Nə qədər? 116 manat. 116 manata siz 200 mindən artıq pensiyoneri yaşatmışsınız. 83 manata 73 min nəfər birinci qrup əlil uşağı yaşatmışsınız. 130 manata 600 min nəfər dövlət sektorunda və özəl sektorda işləyib güya maaş alan insanı siz bu günə qədər yaşatmışsınız. Niyə görə vicdanınız sızıldamırdı? Ancaq xalqın zopasını görəndən sonra, izdihamını meydanda görəndən sonra yadlarına düşdü. Ona görə də birincisi, bu bir mənalıdır. Bu və bu artıq heç bizim də rəyimiz deyil, Tural bəy. Bunu mən üzərində dayanmaq istəyirəm. Çünki görürəm ki, bəzi siyasətçiləri, bəzi politologları qıcıqlandırır ki, bu İlham Əliyevin sərəncamlarının 19 yanvar mitingi ilə əlaqələndirilməsindən nəyə görəsə narahat olan insanlar var. Birincisi, bu bizim fikrimiz deyil. Üç müxtəlif internet telekanalında keçirilmiş, üst-üstə 20 min nəfər tamaşaçının canlı yayında iştirak elədiyi sorğunun 90-95% nəticəsidir. Azərbaycan Saatı, Meydan TV, Sevinç Osman qızının kanallarında 3 dəfə keçirilmiş, hələ mənim bildiyim. Mən bəlkə də daha artıq keçirilib bu sorğular. Deməli, bəlkə sizin kanalda da keçirib, xəbərim yoxdur. Amma o 3 sorğunun nəticələrini mən bilirəm, özüm efirdə olanda keçirilib və üst-üstə 5-7 min hər birində canlı yayımda adam olan zaman keçirilib bu sorğular və ən azı 89%, yuxarısı 96% olmaqla bu 3 sorğuda millət deyib ki, bu sərəncamların müəllifi 19 yanvar mitingidir.